2020 ilde dünya ölkələrində koronavirus səbəbindən bütün sahələrdə fasilələr oldu. Pandemiya Azərbaycandan da yan keçmədi. Buna baxmayaraq bir çox qeydi işini ara vermədi, işini dondurmadı. Fəal qeydi üzvlərini birləşdirən Vərəm Əleyhinə Koalisiya ötən ildəki fəaliyyəti ilə bağlı yekun toplantısında görülən işlər barədə hesabat təqdim edib. Azərbaycanda səhiyyə sahəsində beynəlxalq proqramlar üzrə ölkə əlaqələndirmə komissiyası İvgis və Vərəm sahəsində fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarına daim öz dəstəyini göstərir. İl ərzində mütəmadi olaraq bu kimi görüşlər təşkil olunur. Qeyri-hökumət təşkilatlarının fəaliyyətləri zamanı üzləşdikləri problemlər, çətinliklər səsləndirilir və dövlət müəssisələri tərəfindən həmin problemlər, çətinliklər nəzərə alınır. Bugünkü görüşümüzün də əsas məqsədi Vərəm Əleyhinə Qeyri-hökumət Təşkilatları Koalisiyasının 2020-ci il ərzində gördüyü işlər barədə qısa məlumat vermək, eyni zamanda növbəti il ərzində planlaşdırdıqlı fəaliyyətlər barədə koalisiya üzvlərini məlumatlandırmaqdan ibarətdir. Hesabat konferansında koalisiyanın təsisi Sağlamlığa Xidmət İctimai Birliyinin rəhbəri Elçin Muxtarlının təqdimatı ilə start verilib. O bildirib ki, 2020-ci ildə pandemiya şərtlərinə əməl edilərək layihələrin benefisiyarları ilə birgə xeyli onlayn görüşlər keçirilib. QİT sektorunda vərəmli mübarizə proqramı uğurla davam etdirilib. Daha sonra çıxış edən Sağlamlığa Xidmət Təşkilatının sədri müavini Pərvanə Vəliyeva ötən il keçirilən tədbirlər, təlimlər haqqında, həmçinin TİBİRƏ proqramının növbəti mərhələsi barədə məlumat verib. O proqram çərçivəsində yaradılan və ölkə üçün ilk olan vərəmlə bağlı mobil tətbiq barədə tədbir iştirakçılarını məlumatlandırıb. Mobil tətbiqi təkcə Azərbaycanda deyil, dünyanın 35-dən çox ölkəsində artıq uyğunlaşdırılıb. Qlobal Fondun, Stop TB Partnership Qurumunun, USAID-in və yaxud digər donorların maliyyəsinə müraciət edərək ölkələr bunu uyğunlaşdırıblar. Azərbaycan üçün isə TİBİRƏ 2 proqramı çərçivəsində Azərbaycan üçün uyğunlaşdırılıb. Mobil tətbiqi hazırladıqdan sonra onun barəsində xəbər tutması üçün biz əlbəttə ki, təlimlər keçməliydik və pasiyentlərə başa salmalıydıq ki, yeni mobil tətbiq yeni vasitə olduğu üçün başa salmalıydıq, öyrətməliydik ki, bu tətbiqdən necə istifadə etsinlər, necə yararlansınlar. Bu məqsədlə bir çox rayonlarda biz təlimlər təşkil etdik və təlimlər nəticəsində artıq 714 istifadəçimiz var və 177 sorğu göndərilib. Bu müddət ərzində iyul ayından başlayaraq 7 ay ərzində 177 sorğu qeydə alınıb. Onlardan 41-i həll olunub biz tərəfdən. Digər məsələlər isə daha inzibati struktur dəyişikliklər tələb etdiyinə görə, yəni həllər tələb etdiyinə görə hələ ki araşdırmadadır. Tədbirdə çıxış ilə davam edən Qırmızı Aypara Cəmiyyətinin fəal üzvü Sonaha isə bildirib ki, ötən il fəaliyyət istiqamətləri əsasən əhali arasında psixososial məlumatlandırmadan, humanitar dəstəkdən, xüsusən miqrant, kimsəsizlərə və vərəmli xəstələrə yardımdan ibarət olub. İhtiyaclı əhali arasında, risk altında olan əhali qrupları arasında biz survey keçirdik. Yəni sorğu, böyük sorğu və bizim bu sorğuya könüllülər, əsasən Aypara könüllüləri qoşuldu. Bu könüllülərin içində biz fokus qrupları da təşkil etdik. O fokus qruplarda həm Aypara işçiləri var idi, həm də yerli poliklinikaların, birbaşa cəmaatla təmasda olan səhiyyə qurumlarının, yəni poliklinikaların, sonra ilk tibb məntəqələrinin üzvləri, nümayəndələri də rayon səhiyyə təşkilatı tərəfindən təşkil olundu, seçildilər. Onlar bu fokus qruplara daxil olundu və bu fokus qruplar sonra aparılan o sörbini müzakirəsini onlayn keçdik. Toplantıda çıxış edən Vərəmsiz Gələcəyə Doğru İctimai Birliyin sədri Çingiz Ramazanlı ötən il rəsmi qeydiyyatdan keçən təşkilatın fəaliyyət istiqamətləri barədə məlumat verib. Hələ 2017-ci ildən təsis olunan təşkilatda sosial problemi olan pensiya təminatı və əllik dərəcəsinin alınması ilə bağlı xeyli müraciətlər olunub. Təşkilat vərəmli xəstələrin problemlərinin araşdırılması və müvafiq nazirliyə çatdırılmasına qismən həllinə nail olub. Əsas partnyorumuz, o partnyorluq etdiyimiz deməli, Əmək və Əhali Sosial Müdafiəsinin nazirliyi, yəni doğru göstərilənlər ki, birbaşa rəhbərliklə, pensiya siyasəti, əlillik siyasət şöbəsi, bir də məşğulluq siyasət şöbəsi ilə. Deməli, idarəetmə strukturumuzu götürmüşük, deməli, mərkəzi ofis kimi Bakıda, aydın kər ofisimiz yoxdur, ancaq bir gələcəyə köklənirlikdən, ümidlərlə. Mərkəzi ofisimiz var, inzibati regional nümayəndələrimiz var, üç istiqamət üzrə. Şimal bölgəsi üzrə, qərb və cənub bölgəsi üzrə ki, əhatə bütün, çünki nizamnaməyə görə əhatə bütün Azərbaycanı əhatə edir.
təşkil fəaliyyət. Fəaliyyət göstəricilərimizdən 18-ci, 19-cu aydındır ki, təşkilat tezə yarandığına görə böyük bir fəaliyyətimiz yoxdur. Sadəcə olaraq rəqəmləri göstərir ki, son 20-ci ili göstərmək istəyirəm. Artıq nəyə görə bunları göstərmişəm ki, deməli, 18-ci ildə cəmi 3 nəfər müraciət eləmişdi bizə. Çünki təşkilat ümumiyyətlə tanınmamışdı və yol missiyamızı tam başa sala bilməmişdi. 19-cu ildə bu 15 nəfər rəqəm oldu artıq. Hal-hazırda 19 nəfər müraciət eləyir, 20-ci ildə 19 nəfər müraciət eləyir. Təqdimatçı İnkişafa Doğru Qadın Təşəbbüsü İctimai Birliyin sədri Ziba Nəbiyeva təşkilatının 2020-ci ildə icra etdiyi layihəsi barədə məlumat verib. O layihə çərçivəsində infeksion xəstəliklər, o cümlədən viruslu hepatitlər, COVID-19 ilə mübarizə ilə bağlı görülən fəaliyyətin istiqamətlərindən söz açıb. Digər fəaliyyətimiz həssas əhali qrupuna aid edilən şəxslər, kognitiv xəstəliyi və fiziki məhdudiyyəti olanlar üçün Sumqayıt şəhərində yoluxucu xəstəliklərin profilaktikasına dair maarifləndirici tədbirlər təşkil olunmuşdur. Həmçinin həkimimiz Rəşad Həsənov tərəfində iştirakçıların sağlıq durumu ilə bağlı suallar cavablandırılmış və müvafiq məsləhətlər verilmişdir. Sonunda təşkilatımız tərəfindən koronavirusun profilaktikasına dair tədbirlərə dəstək olaraq 150 ədəd tibbi maska, 1 litr və 60 ədəd 100 ml-lik qablarda spirt, 110 ədəd sabun, 100 ədəd viral hepatit və COVID-19 mövzusunda maarifləndirici çap materialları 30 nəfər tədbir iştirakçılarına paylanılmışdır. Hesabat toplantısı Koalisyanın digər üzvlərinin məlumatlandırma çıxışları ilə müzakirələrlə davam edib. 2020-ci ildə Koalisyanın fəaliyyəti çox səmərəli olmuşdur və cəmiyyətə böyük töhfə vermişik. Bununla biz yəni fəaliyyətimizi yekunlaşdırmırıq. 2021-ci ildə növbəti illərdə daha da təkmilləşdirmək üçün yeni strategiyalar hazırlayırıq və beynəlxalq təcrübəyə də uyğun olaraq öz strategiyalarımızı, planlarımızı hazırlayırıq. Qarşıdan 2021-ci ilin Ümumdünya Vərəmlə Mübarizə günü gəlir. Bununla bağlı koalisiya olaraq tədbirlər planı hazırlamışıq. Tədbirlər planına əsasən bu il Stop TB Partnership qurumu tərəfindən uşaqlarda vərəm mövzusuna xüsusi diqqət çəkilir. Çünki COVID-19 uşaqlara təsir etməsə də vərəm onlardan yan keçmir və 2020-ci il qlobal vərəm hesabatına əsasən Ümumdünya Səhiyyə Təşkilatının 2019-cu ildə 1,2 milyon uşaq vərəmə yoluxubdu. Və vərəmə yoluxmuş uşaqlar həm vərəmə, həm dərmana davamlı vərəmə yoluxa bilirlər və müalicə də uzun sürdüyü üçün və onun diaqnostikası təyin edilməsi uşaqlarda çox çətin olduğu üçün bu qlobal bir məsələ olaraq, çətinlik olaraq qalmaqdadır. Bu məqsədlə biz də Vərəm Əleyhinə Qeyd Koalisiyası olaraq digər təşkilatlarla əməkdaşlıq çərçivəsində bir neçə tədbir təşkil edəcəyik. Belə ki, 18 fevral tarixində Uşaqlarımız Gələcəyimizdir adlı belə bir uşaqlar üçün və eyni zamanda hədəf qrupu olaraq valideyn və müəllimlər seçərək onlar üçün vərəm haqqında, o cümlədən COVID-19 virusunun haqqında, infeksiyası haqqında məlumat verəcəyik. Və digər fəaliyyətlərimiz də vardır ki, pediatrlara və o cümlədən fiziatrlara elmi praktiki konferans təşkil eləyək. Təbii ki, beynəlxalq konsultantlar da bura cəlb olunmuşdur. Yəni, çalışacaq ki, uşaqlarda vərəm probleminə diqqət çəkək və maksimum dərəcədə insanların, eyni zamanda mütəxəssislərin bu barədə məlumatlandırılmasını təmin edə bilək. Baz Mərkəzi və Moldova Milli Vərəmlə Mübarizə Proqramı təqdim edir. Vərəm və COVID-19. Vərəm yalnız ağciyərlərlə yanaşı, xəstənin bütün bədənini zəiflədir. Vərəmdən əziyyət çəkən insanlar hava damcı yolu ilə keçən digər infeksiyalarla asanlıqla yoluxa bilərlər. Koronavirus COVID-19-a yoluxma vərəm əleyhinə müalicəni çətinləşdirə bilər. Nə etməli? Evdə qalın. İctimai yerləri ziyarət etməyin. İctimai nəqliyyatdan istifadə etməyin. Mümkün qədər başqaları ilə təmasdan çəkinin. Əllərinizi tez-tez və hər tərəfli sabunla yuyun və ya əl təmizləyiciləri ilə dezinfeksiya edin. Yuyulmamış əllərlə üzünüzə, xüsusilə də gözlərinizə, burnunuza, ağzınıza toxunmayın. Maskanı burnunuzu və ağzınızı örtəcək şəkildə istifadə edin. Heç bir halda vərəm əleyhinə dərmanlarınızı dayandırmayın.
Tibb məsələlərinə yalnız zəruri hallarda baş çəkin. Həkiminizlə telefonla əlaqə saxlayın. Ondan video nəzarət altında müalicə imkanı barədə soruşun. Evdə qalın, tez-tez əllərinizi yuyun, maskadan istifadə edin, müalicəyə davam edin və siz vərəmə qalib gələcəksiniz.